Bu gün Azərbaycanın regionda tranzit yükdaşımaların mərkəzinə çevirən Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin təməlinin qoyulmasından 11 il ötür. 2007-ci il noyabrın 21-də Gürcüstanın Marabda məntəqəsində təməli qoyulan Bakı-Tbilisi-Qars dəmir yolu xətti qədim İpək yolunun Polad magistrallar üzərində bərpasıdır. Ümumi uzunluğu 846 kilometr olan yolun 504 kilometrli hissəsi Azərbaycan ərazisinə düşür. Dəmir yolu xəttinin 263 kilometri Gürcüstan, 79 kilometr isə Türkiyə ərazisindədir. Məhz bu nəqliyyat dəhlizi ilə Asiyadan Avropaya gedən yüklər çox qısa zamanda, cəmi 15 günə təyinat nöqtəsinə yetişir. Ümumilikdə Bakı-Tbilisi-Qars dəmir yolu marşrutu üzrə 2017-ci ilin oktyabr ayından cari ilin 10 aya daxil olmaqla 20 futluq ekvivalentlə götürdükdə 8952 konteyner yük daşınmışdır. Daşınan yüklərə misal avadanlıqlar, soya tərkibli yemlər, heyvan yemləri, ərzaq məhsulları, metal və noxud, mineral su və digərlərini sadalamaq olar. Eyni ilə bildirmək istərdim ki, 2020-ci ildə konteyner daşımalarına olan proqnozumuzun daha 2 dəfə daşımaların daha 2 dəfə artılması proqnozlaşdırılır. Dəmir yol xəttinin tikintisinə 2005-ci ildə başlaması nəzərdə tutulsa da, həmin dövrdə maliyyə mənbələrinin olmaması tikintinin başlamasını ləngidib. Layihə ciddi maliyyələrlə üzləşib. Bəzi ölkələrin layihənin imkanları barədə şübhələri, xarici investisiyaların yoxluğu, çətin coğrafi şərait müəyyən çətinliklər yaradıb. Bu müddət ərzində körpülər qurulub, dağlıq ərazidən tunellər çəkilib. Bütün bu maneələri dəf etmək təşəbbüskar ölkələrə milyardlarla dollar və güclü səyləri nəticəsində mümkün olub. Gürcüstan bu layihənin tələbatlı olması və daha çox maraq doğurması üçün hər şey edir. Şaxələndirmə burada əsas istiqamətlərdən biridir və biz Azərbaycanla bu istiqamətdə işləyirik. Əsas məqamlardan biri də yük daşımaların artırılmasıdır. Bir müddət əvvəl Şanxayda təqdimat etdik. Müxtəlif ölkələrdə qarşılıqlı tədbirlər təşkil edirik ki, bizim nəqliyyat yolu tanınsın və tranzit imkanları artsın. Və biz nəticələri görürük. Bir müddət əvvəl Çindən Çexiyaya ilk yük qatarı yola düşdü. Hesab edirəm ki, günbəgün yük daşımaların həcmi artacaq. Bu yolun alternativi yoxdur. 2013-cü ildə Türkiyənin Bosfor boğazının altından keçən və Avropa ilə Asiyanı birləşdirən Mərmərə tunelinin açılması Bakı-Tbilisi-Qars dəmir yolu üçün də yeni imkanlar açdı. Artıq Bakı-Tbilisi-Qars vasitəsilə Asiyadan Avropaya yük daşıyan ilk qatar bu tuneldən keçərək Çexiyaya gedib. Bundan başqa Azərbaycan ərazisində Ələtdə yeni limanın inşası da bu xəttin imkanlarını dəfələrlə artırıb. Bakı-Tbilisi-Qars railway project is not only important for Turkey but it's a global project. Bakı-Tbilisi-Qars dünya əhəmiyyətli qlobal layihədir. Bugün bu dəmir yolu xəttinin çəkisini qeyd etməmək mümkün deyil. Bu yol Avrasiya materiki ölkələrini, onların iqtisadiyyatı, mədəniyyəti və cəmiyyətini bir-birinə daha da güclü bağlayıb. Biz bu yolda çoxlu manelərlə qarşılaşdıq. Siyasi, maddi, coğrafi. Amma birləşərək bu manələri aşdıq. Birlikdə biz onlarla ölkə üçün gələcəyi yeni qapı aşdıq. Biz bu layihəni reallaşdırdıq. Bugün Bakı-Tbilisi-Qars Asiya regionundan Avropaya yüklərin daşınmasında ən perspektivli yol hesab olunur. Dəmir yolu xəttinin ilkin ötürücülük qabiliyyətinin 6,5 milyon ton yük təşkil edəcəyi nəzərdə tutulub. Yük daşıma həcminin gələcəkdə 20 milyon tona çatdırılması planlaşdırılır. Bu nəqliyyat dəhlizini cəlb edəcək edən məqamlar yeni bazarlara çıxış, yük daşımaların ucuzluğu və təyinat nöqtəsinə qısa zamanda çatmaq imkanıdır. Məhz bu üç məqam bütün dünyaya sübut etdi ki, Bakı-Tbilisi-Qars gələcəyin dəmir yolu xəttidir. Nailə Həsənova, Fuad Bayramov, Firuz Rəhimov, Rauf Hüseynov, CBC.